Lady Dior. Bu sadece aksesuar değil. Bu esil ince senet numunesidir. Bugün Lady Dior çantası hakkında danışırıq. Her mövsüm dizaynerler minlerle yeni giyim ve xüsusilə de aksesuar təqdim edir. Lakin onlardan yalnız bəziləri moda tarixində öz əsrarəngiz izlərini qoya bilir. Lady Dior dünyanın ən tanınmış çantalarından biridir. Hər zaman moda ikonası kimi bəhs etdiyimiz Uel şəhzadəsi Diana bu çantanı əsl əfsanəyə çevirməyi bacarmışdı və o, hal-hazırda da bir çox xanımların qarderobunun ən əvəz olunmaz aksesuarıdır. Bütün moda bazlar bu çantanın adını, dizayn formasını və onun nəyə görə 10 illiklər boyunca əvəz olunmaz olduğunu yaxşı bilir. Bu modelin tarixi 1990-cı illərin əvvəlində Christian Dior moda evinin kreativ direktor vəzifəsinə Jean-Franco Ferre'nin keçməsi ilə başlayır. O, bu epoxa ərzində mövcud olan bütün tendensiyaları darmadağın edir. Çanta ilk olaraq 1994-cü ildə Jean-Franco Ferre tərəfindən dizayn edilmişdi. İkonik kanyaj motivinin Dior'un 1947-ci ildə ilk nümayişində istifadə etdiyi 3-cü Napolyonun stullarından götürüldüyü deyilir. Hər çantanı hazırlamaq üçün 8 saat və 7 təcrübəli usta lazımdır. Quzu dərisindən hazırlanmış 140 hissə dartılaraq əllə tikilir. İlk əvvəl çantanın kod adı Şuşu idi və tərcümədə sevimli mənasını verirdi. Onun xarakteri xüsusiyyətləri elegant dizaynı və yüksək keyfiyyətli materialdan hazırlanması idi. Məhz bu cəhətlər sayəsində o əsil şəhzadələr, birinci xanımlar və ümumilikdə kraliyyət ailələri üçün nəzərdə tutula bilərdi. Dior markasının ilk və ekskluziv modelini Fransanın birinci xanımı Bernard Chirac əldə etmişdi. 1995-ci ilin sentyabr ayında Madame Chirac Şəhzadə Diana'ya Dior'un qara dəri ilə hazırlanmış məhz bu modelini hədiyə edir və beləliklə də çantanın uzun illər davam edəcək əfsanəvi yolculuğu başlayır. Şəhzadə Diana bu çantaya ilk andan etibarən aşıq olur. Diana'nın dünyanın ən çox fotosu çəkilən xanımlarından biri olduğunu nəzərə alsaq, bir çox fotolarda məhz bu çanta ilə görünməsi qaçılmaz idi. Və beləliklə, uğur üzünü çox gözlətmədi. Çanta böyük sevgi və məşhurluq qazandı. İstehsalının ilk 2 ilində Dior 200 mindən çox Lady Dior modelini sataraq öz ikonik statusunu möhkəmləndirdi. Diana bu çantanı əsl dəbdəbə və zövqün simvoluna çevirməyi bacardı və elə bundan sonra da çantanın adı dəyişdirilərək Şəhzadə Diana'nın şərəfinə Lady Dior adı ilə Dior mağazalarının ən üst rəflərində sərgiləndi. Məhz bu dövrdən başlayaraq Lady Dior çantası markanın hər il təqdim olunan əvəz olunmaz bir modelinə çevrildi. Lady Dior öz ənənəvi variasiyalarında ağ, qara, qırmızı və çəhrayı rənglərdə və bir neçə ölçüdə təqdim olunur. Lakin bugün Lady Dior fərqli rənglərdə və printlərdə də moda bazlara təqdim oluna bilir. Hətta bu modelin üzərində dünyanın ən böyük megapolislərinin print olunduğu seriyası belə istehsal olunmuşdu. Lakin forma olaraq Lady Dior öz xarakteristikalarını saxlamağa davam edir. Sərt kvadrat yaxud düz bucaqlı forması, çox da böyük olmayan qulpu, metaldan hazırlanmış və çıxarıla bilən brlok formasında D, I, O və R hərfləri və üzərinin ənəvi kanaşdan olması bu çantanı fərqləndirən ən əsas xüsusiyyətlərdir.